Analar, bilirdinizmi ki, uşaqlarınızın bir yaşına dək inkişafında nələrə diqqət etməlisiniz? Bir yaşa qədər uşaqlarda fiziki inkişaf dedikdə əsas boy və çəki artımı nəzərə alınır. Körpələrdə hansı əlamətlər inkişafda gerilik deməkdir? Boyunda inkişaf olmayanda biz masaj üsuluna yanaşırıq, həkimlərə müraciət edirik. Qidalanmada nəyə fikir verməlisiniz? Ola bilən şeylər var, ola bilməyən şeylər var. Onların hamısına aid edirəm. Məsəl üçün, apelsin şirəsindən vermirəm. Həkim analara nə üçün ciddi xəbərdarlıq etdi? Bir yaşına qədər olmazsa dedik, deməli olmaz. Övladınızın sağlam inkişafının əsas məqamlarını analar məktəbində öyrənin. Verilişin baş sponsoru Bilfa Boyaları, tibbi tərəfdaşı Starlab Klinikasıdır.